urbanizasiya müasir dövrün ən böyük problemlərindən biri kimi diqqət çəkir. Ümumilikdə insanların kəndlərdən şəhərlərə axın tempi bu prosesin sürətini müəyyənləşdirir. Regionlara nəzər salsaq, ən çox urbanizasiyaya məruz qalan qitə Şimali Amerikadır. Burada əhalinin 82% şəhərlərdə yaşayır. Latin Amerikası və Karib dənizi ətrafı ərazilərdə bu göstərici 79% səviyyəsində müşahidə olunur. Avropada isə urbanizasiya səviyyəsi 75%-ə bərabərdir. Bu istiqamətdə ən aşağı göstərici 43% ilə Afrikanın payına düşür. Rəqəmlərdə ilbəil artım müşahidə olunur. Belə ki, ötən il dünya üzrə ümumi urbanizasiya səviyyəsi 56%-ə bərabər olub. 2050-ci ilə dair proqnozlar göstəricinin 30 il ərzində 14% artaraq 70%-ə yüksələcəyini göstərir. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı 2018-ci il üzrə urbanizasiya səviyyəsinə dair statistika hazırlayıb. 36 ölkə üzrə reyting cədvəlində ilk onluqda yer alan 7 dövlət Avropa qitəsindədir. Bu da Avropada artımın ciddi səviyyədə olduğunu işarə edir. Ölkəmizdə də vəziyyət ürəkaçan deyil. 2009-cu ildə urbanizasiya göstəriciləri 53,19%-ə bərabər idisə, 2016-cı ildə 55,2% səviyyəsinə yüksəlib. 2019-cu ildə isə 56% həddini aşmağı bacarıb. Bu da 10 ildə ardıcıl artımın müşahidə olunması deməkdir. Təbii ki, vəziyyətin bu həddə çatması Abşeron yarımadasının ölkə iqtisadiyyatındakı böyük payı və əksər iş imkanlarının məhz Bakıda olması ilə əlaqədardır. Regionlarımızda iş yerlərinin məhdud olması əhalinin paytaxta üst tutmasına gətirib çıxarır. Bu da bir sıra problemlərin yaranmasına səbəb olur. Təkcə paytaxtın orta məktəblərinə baxsaq, yüklənmə səviyyəsinin 100%-i keçdiyini görərik. Lakin bu yeganə çətinlik deyil. Bu özünə çox ciddi problemlər yaradır və bunu Bakı şəhərində bu yaşayan hər kəs bilir, Bakı Sumqayıt ərazisində. Yəni bu günlər böyük taşlardan tutmuş, hava şəraitindən tutmuş, infrastrukturdan tutmuş hər sahədə özünü göstərir. Və xüsusilə son dövrlər bu binaların tikintisi zamanı normaların gözlənilməməsi, müəyyən ərazilərdə məktəblərin olmaması, normal infrastruktur obyektlərinin olmaması və özü ilə çox ciddi şəkildə problemlər zənciri formalaşdırır. Problemlər zəncirinin bir halqası mənzil təminatındakı çətinlikləri özündə birləşdirir. Paytaxtda mənzil təminatı digər regionlarla müqayisədə 4 dəfə daha çoxdur. Bu da bölgələrdə əhalinin mənzillə təminat səviyyəsinin çox aşağı olması deməkdir. Nəticədə, əhali həyatlarını iş imkanları üçün yollandıqları Bakıda davam etdirməyi seçir. Beləliklə, paytaxtda artan əhali üçün mənzil təminatı zəruri məsələyə çevrilir. Bununla əlaqədar, ölkəmizdə bir sıra layihələr həyata keçirilir. İpoteka fondunun yaradılması və fəaliyyət göstərməsi, sosial evlərin tikilməsi məhz bu istiqamətdə atılmış ən uğurlu addımlardır. Əfsus ki, əhalinin bütün təbəqələri belə imkanlardan yararlana bilmir. İpoteka sistemi ilə bilirsiniz ki, kifayət qədər yüksək maaş alan insanlar bundan yararlana bilir. Sosial mənzillərdə də hökumətdə, dövlət qulluğunda olan insanlar. Yəni, peşə müxtəlifliyinə uyğun digər vətəndaşlarımız bundan yararlana bilmirlər. Yəni, bax, bu kateqoriya insanları komplek şəkildə vətəndaşlarımızın hamısına belə deyək, şərait yarada biləcək mühitin formalaşması üçün düşünürəm ki, alternativ bir institut yaranmalıdır və bu institutun da icra mexanizmi həyata keçirilməlidir. Düşünürəm ki, ancaq bu yolla biz ümumiyyətlə mənzil təminatı problemi, bu anlayışı mərhələli şəkildə aradan qaldırmaq üçün ancaq bu yolla getməyimiz məqsədə uyğundur. Ölkəmizdə urbanizasiyanın qarşısını almağın yolları da var. Bu da regionların potensialının dəqiq şəkildə dəyərləndirilməsindən keçir. Rayon mərkəzlərinin ciddi şəhər statusuna inkişafına nail ola bilməsək, yəni şəhər statusu yalnız əhalinin sayı ilə verilən bir məsələ deyil. Şəhər statusunun olması üçün orada şəhər infrastrukturuna xasılan iri sənaye məsələlərindən tutmuş, müasir belə deyək, iqtisadiyyatın yeni müasir sahələrinin inkişafını tələb etdiyi, mədəniyyətdən tutmuş, elm sahələrinin tutmuş, onların inkişafı tələb olunur. Və insanlar hansısa rayonlardan, kəndlərdən axına başlandı, ilk növbədə öz rayon mərkəzlərində, özlərinə yaxın olan şəhər mərkəzinə can atırlar, çünki orada işlə təmin oluna bilirlər. Bu problem həll olunmayınca Azərbaycanda nə regional inkişaf məsələsini normal təşkil etmək mümkün olacaq, nə də urbanizasiya prosesləri nəzarətdə saxlamaq mümkün olacaq. Deməli, urbanizasiyanın nəzarətdə saxlanılması üçün əhalinin Bakı və Abşeron yarımadasına axınının qarşısını almaq lazımdır. Bunun üçün də regionların inkişafını təmin etmək və əlverişliliyini artırmaq labüddür.